Sizi Qazaxıstanın Aktau şəhərindən salamlayıram. O Aktau şəhəri ki, hansı ki 2024-cü il dekabrın 25-də Azalın Bakı-Qrozno reysini həyata keçirən sərnişin təyyarəsi məhz bu şəhər yaxınlığında qəzaya uğradı. Qəza zamanı göyərtədə olan 67 nəfərdən 38-i həyatını itirdi. Hazırda mənim dayandığım yer həyatını itirənlərin xatirəsinə ucaldılmış abidənin önüdür. Aktau qəzaya qədər bir o qədər tanınmırdı, lakin baş verən hadisədən sonra daha geniş tanınmağa başladı. Qeyd edim ki, Aktau 1960-cı illərdə sənaye və geoloji tədqiqatların mərkəzi kimi yaranıb və bu gün Qazaxıstanın qərbində, Xəzər dənizi sahilində yerləşən önəmli liman şəhəridir. Əhalisi təxminən 270 min nəfərdir. Onu da bildirim ki, Aktauda 17 minə yaxın Azərbaycanlı yaşayır və onlar müxtəlif sahələrdə çalışırlar. Şəhərin iqtisadiyyatı liman və nəqliyyat mərkəzi, neft və qaz sənayesi, kimya və tikinti materialları istehsalı, həmçinin balıqçılıq sahəsi ətrafında formalaşıb. İndi isə gedək, bir neçə Azərbaycanlı ilə söhbət edək və onları zamanında Aktauya gətirən səbəbləri birlikdə öyrənək. Mən 1992-ci ildə Aktau şəhərinə gəlmişəm. Gəlmək məqsədim buradan ötəri yola keçməliydim Rusiya, ancaq qaldım burada. Burada bizneslə məşğul oldum əvvəllər. Ondan sonra burada Qalaj yolları idarəsi var, Kokden deyilən bir idarə var. Şəhərin təmizliyinə baxır. Orada birinci uçaskanın sədri işlədim bir müddət. Ondan sonra yenə biznesdə özümün şəxsi restoranı 98-ci ildə restoran açdım. Onun dalınca kasino otelim oldu. Açdım. Burada çalışdım biznes sahəsində. 2016-cı ildə şəhər sovetinə deputat seçildim. 6-cı sazvın deputatı, sonra 7-ci sazvın deputatı oldum. 2017-ci ildə Azərbaycan diasporunun sədri seçildim. Hal-hazırda bu günə qədər də Azərbaycan diasporunun sədriyəm. Bu illərdə yüksək səviyyədə Azərbaycan xalqını burada tanıtırdıq. Məqsədimiz Azərbaycan, Qazaxıstan arasında olan bütün əlaqələrin həm iqtisadi, həm siyasi, həm mənəvi əlaqələrini qurmağı, onu gücləndirməyi, hər iki xalqın arasında olan münasibətləri yüksək səviyyədə yerinə yetirməkdir. Bugünkü gündə Azərbaycanlılar bütün sektorlarda var. Həm biznes sahəsində var, həm dövlət səviyyəsində işçilərimiz var, dövlət qulluqçuları var. Bizim Azərbaycanlılar restoran sahəsində çoxdur, biznes sahəsində çoxdur. Buranın təsisat tərəfdən, frukt tərəfdən, ovuş burada, meyvə tərəvəz tərəfdən təsisatçı çoxdur. Bazarlar üçün çox adam, Atovoy, Targoyda var. Dövlət sahəsində dediyim kimi vergi sistemində var, polis sistemində var, sahə sistemində var. Bütün sektorlarda Azərbaycanlılar var, çalışır. Çünki burada bugün 17 min Azərbaycanlımız var. Onun 6-7 min Azərbaycanlısı vətəndaşlıq oturum izi alan Azərbaycanlılardır. Ona görə də Azərbaycanlılar burada özünü çox belə öz ölkəsi kimi
öz vətəni kimi hiss edir. Çünki biz qardaş xalqıq, Qazax xalqı, Azərbaycan xalqı qardaş xalq olduğu üçün burada Azərbaycanlılar özünü kənar yerdə hiss eləmir. Mən Göranboy rayonu Xanqallar kəndindən adam olmuşam. 93-cü il avqustun 13-dən Aktau şəhərinə qonaq gəlmişdim bir həftəlik. Elə o qonaq gələndən sonra da burada məskunlaşmışam. Əvvəllər avtoservizdə köməkçi kimi işləmişəm. Hal-hazırda avtoservizin sahibiyəm, sahibkaram. Onunla birlikdə həm də Azərbaycan cəmiyyətində sədr müavini kimi fəaliyyət göstərirəm. Bütün Azərbaycanlılarımızın köməyi ilə, dəstəyi ilə bütün millətimizə kömək oluruq, irəli getməyə çalışırıq. Mən əslən Gürcüstanın Telav rayonu Qaracala kəndindənəm. Bizim, belə deyim, kəndimizin sakini ilk öncə 1969-cu ildə Aktau şəhərinə əskərlik üzrə gəlib burada qalmışdı və ondan sonra, əskərliyin bitirdikdən sonra qalıb burada işlə məşğul olmuşdur. Bizim atalarımız 90-cı ildən onların arxasınca gəlib burada bir sahibkar kimi qalıb işləmişdilər. Mən özüm 98-ci ildə Bakıda təhsilimi bitirdikdən sonra Aktau şəhərinə gəldim. Həm sahibkar kimi çalışıram və uzun illərdir bizim Azərbaycan cəmiyyətinin aktiv iştirakçısı kimi iştirak eləmişəm və bugünkü gündə bizim Azərbaycan diasporamızın sədr müavini kimi iştirak edirəm. Və çalışırıq ki, bu Aktau şəhərində biz bütün Azərbaycanlılar həm yerli xalqla və özümüz bir-birimiz aramızda daha kompakt, küm olub yaşayaq birlikdə. Yardımlı rayonun Vərgəzi kəndində anadan olmuşam. Bakı Dövlət Universitetinin Mexanika Riyaziyyat Fakültəsini bitirmişəm. Sonradan magistraturasını. 2006-cı ildən artıq 20 ildir Aktau şəhərində yaşayıram. Bura gəlişimin məqsədi tam fərqli olsa da 2009-cu ildən bu şirkətin generalının direktor vəzifəsində çalışıram. Şirkətimiz meyvə-tərəvəz məhsullarının bütün dünyadan importu, realizasiyası ilə məşğuldur. Şirkətimiz çox millətli şirkətdir. Burada yerli əhali ilə bərabər Özbək, Qırğız, Rus, Ləzgi və digər millətlər çalışır. Eyni zamanda da şirkətimizin çox hissəsini Azərbaycanlılar təşkil edir. 80-90-a yaxın Azərbaycanlı bizdə çalışır. Onlardan bəziləri Azərbaycan, Qazaxstan vətəndaşıdır, bəziləri burada yaşayan Azərbaycan vətəndaşlarıdır, bəziləri də Azərbaycanlı vətəndaşlıq pasportu ilə ailəsi Azərbaycanda olan, özü bura işləmək məqsədi ilə gələn Azərbaycanlılardır. Özüm əslən Masallı rayonunam. 1 yaşımdan buradayıq. 26 ildir ki, Aktau şəhərində işləyirik. Meyvə-tərəvəzdən, gördüyünüz kimi. Burada özümüzündir. Özüm həm də zərgərəm. Bəs nə yaxşı məhz meyvə-tərəvəz satışı ilə məşğul olursunuz, zərgərliklə deyil? Həyat da belə gətirdi. Beləncik yaxşıdır, belə olab. Zərgərlik biraz səbr lazımdır. O da bizdə yoxdur. Yardımlı rayonunun Vərgəzi kəndinin anadan olmuşam və aprel döyüşünün iştirakçısıyam. Qazaxstana təhsil almaq məqsədi ilə gəlmişəm və Yesenov Universitetini bitirmişəm və hal-hazırda Kasford Company şirkətində idarəetmə vəzifəsində çalışıram. Mən Qazaxstan Aktau şəhərində yaşayıram və burada çalışıram. Artıq 4 ildir aşpazlıq sənəti ilə məşğul oluram. Neçə ildir Aktauda yaşayırsınız? Artıq 4 ildir. Azərbaycanda hansı bölgədəsiniz? Azərbaycan Balakən bölgəsində. Əsasən hansı yeməkləri hazırlayırsınız? Əsasən milli mətbəx olaraq Azərbaycan yeməkləri burada hazırlayırıq. Bir də Avropa yeməkləri. Anam Azərbaycanlıdır, özüm tələbədir. Burada ofitsiant olub işləyirəm. Hardan gəlmisən? Türkmenistandan gəlmişdim. Atam ordandır.